Salam, hörmətli Obşuna Məcəllətic kanalının izləyiciləri. Masazır qəsəbəsi Qurtluq 93 yaşayış kompleksindəyik. Yeni təmirdən çıxmış və səliqəli təmir olunmuş mənzili sizə təqdim edirəm. Mənzil keyfiyyətlə təmir olunub. Giriş qapısına qədər dəyişilib. Koridor hissəsini göstərim sizə. Yəni qazıq-qaz da çəkilib bu binalara istilik sistemi var. Keçdik içəri. Və burdan çəkilişə davam eləyərək sizə mənzili tamamilə göstərəcəm. Giriş istipolla tərtiz olunub, mərmərdir. Burada qonaq otağıdır. Girən kimi səliqə ilə təmir olunub görürsünüz kimi. 6 mərtəbəli binanın yerdən hündür birinci mərtəbəsidir. 82 kvadrat metr sahəsi var. 3 otağa düzəldilib. Kompleksin mərkəzinə yaxın binada yerləşir. Qonaq otağı göstərdim sizə. Gizli işıqlarla, işıqlarla bəzədilib, lustr və asılı. Qonaq otağından mətbəxə keçiddir. Geniş mətbəxi var. 3 otağa düzəldirilib deyə mətbəx gördüyünüz formada düşür. Balkona yerdən şüşə yığılıb, plastikdir. Balkon da var baxın, ay pəncərəni açmıram, amma tamamilə göstərəm sizə. Qonaq otağından əlavə də 2 yataq otağı var. Burda koridor boyu getdi. Bir yataq otağı uşaqlar üçün nəzərdə tutulub, nisbətən kiçikdir. Burda da ikinci yataq otağı. Deməyənlər ki, mənzilin qluhoy otağı yoxdur. Mətbəxdən beləsa uşaq otağına pəncərə var. Bu da çox geniş, böyük yataq otağıdır, bölürlərsinə nəzərə tutulub. Kompleksdə mərkəzi istili sistemi var, göstərdim sizə. Qaz xətti də çəkilib. Bura isə mənzilin sanitar qovşağı, tam təchizatlı bir bəzi. Qiymət və digər suallar haqqında buyurub əlaqə saxlaya bilərsiniz. Sonuncu dəfə, sonuncu dəfəm bir daha göstərim. Dədim kimi kompleksin mərkəzinə yaxın binadır, Ice Story tərəfdə. 100-cü nömrədə davam edir.